Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər. Bu gün mən sizlər üçün sertifikasiya imtahanında düşmüş növbəti sualları izahım verəcəm. Birinci sualımıza baxaq. Əli ilə Vəlinin 3 il əvvəlki yaşlarının fərqi 3 olarsa, 4 il sonrakı yaşlarının fərqini tapın. Əlinin yaşı olsun A, Vəlinin yaşı olsun B. Bunların 3 il əvvəl yaşları fərqi A - B = 3dirsə, deyər 4 il sonrakı yaşları fərqini tapın. Ə ümumiyyətlə bir qaydanı sizə qeyd edəyim. İki insanın hal-hazırkı yaşları fərqi neçədirsə, bir neçə il əvvəl və ya hətta bir neçə il sonrakı yaşları fərqi də o olacaq. Yəni zaman keçdikcə insanların yaş fərqi dəyişmir. Yəni iki nəfər insanın hal-hazırkı yaşları fərqi 3-dürsə, 3 üç il əvvəl də bunların yaşları fərqi 3 ilik, 3 yaş idi, 4 il sonra da bunların yaş fərqi Yenə 3 yaş olacaq. Ona görə cavabımız eləyəcək 3. İkinci sualımıza baxaq. Motorlu qayıq durğun suda 5 saatda 65 kilometr yol gedir. Bu qayıq axma sürəti 3 kilometr bölək saat olan çayda 5 saatda axın istiqamətində nə qədər yol gedər? Deməli, motorlu qayıq 65 kilometr yol gedib, 5 saatda gedib, durğun suda Onda e, motorlu qayığın durgun sudakı sürətini tapaq. Yəni motorlu qayığın durgun sudakı sürəti elə motorlu qayığın öz sürəti deməkdir. 65-i bölürük 5-ə, elə 13 kilometr/saat motorlu qayığın sürəti. Çayın sürətini də verib bizə 3 kilometr/saat. Onda biz tapaq motorlu qayığın çayın axın istiqamətindəki sürətini. Çünki məsələnin şərtində deyir ki, motorlu qayaq 5 saatda çayın axın istiqamətində nə qədər yol gedər. Ə, çayın axın istiqamətindəki sürəti motorluq ayağının öz sürəti ilə çayın sürətinin toplanmağı ilə alınır. Motorluq ayağının öz sürəti 13-ü idi, çayın sürəti də 3-dür. Onda axın istiqamətindəki sürəti 13 + 1 3 eləyəcək 16 km/saat. İndi axın istiqamətində 5 saatda getdiyi yol S bərabərdir axın istiqamətindəki sürəti vurulsun T zamana. 13 16 vurulsun 5 eləyəcək 80 kilometr. Deməli motorlu qayğımız 5 saatda çayın axını ilə 80 kilometr yol gedir. 3-cü sualımız: 9 fəhlə bir işi 24 günə görərsə, 3 fəhlə neçə günə görər? Verilənləri yazaq, tənasi qurmağının həll edəcəyik. 9 fəhlə 24 günə, 3 fəhlə olsun x günə. İndi nəyi bilməliyik? Fəhlənin sayının gün arasındakı asılılıq. Fəhlənin sayının gün bir-birinə tərs mütənasib. Yəni fəhlənin sayı azaldıqca işi görməyə sərf olunan zaman müddəti çoxalır. Fəhlənin sayı çoxaldıqca işi görməyə sərf olunan zaman müddəti azalır. Tərs mütənasib asılılıq var. Tərs mütənasib asılılıqda video dərslərimdə var, qeyd eləmişəm. Kəmiyyətlər alt-balaq yazılır, qarşı-qarşıya vurulur. Deməli 9-u verəcəyik 24-ə, 3-ü də verəcəyik x-a. Qarşı-qarşıya vurulur. Buradan x = 9 * 24 / 3. Eləyir 72. Cavabımız elədi 72. 4-cü sualımız: 40 litr 30 faizli spirt məhlulu ilə 60 litr 20 faizli spirt məhlulunu qarışdırdılar. Alınan məhlulun neçə faizi spirt olar? İndi bu məsələni həll etmək üçün bizim düsturumuz var. Əvvəlcə verilənləri yazaq. A = 40 litr, birinci məhlulun miqdarı, B = 60 litr, ikinci məhlulun miqdarı. N = 30%, faiz, birinci məhlulun spirt faizi, N = 20%, faiz, ikinci məhlulun spirt faizi. İndi düsturumuz belədir. Birinci məhlulun e, miqdarın faizlə miqdarını vurub üzərinə ikinci məhlulun miqdarın faizlə miqdarını vururuq. Bölürük məhlulların miqdarları cəminə. İndi birinci məhlulumuzun miqdarı 40 litr vururuq 30 faizə. Üzərinə gəlir ikinci məhlulumuz 60 litrlik 20 faizli. Vururuq 20-yə. Bölürük məhlulların miqdarı cəminə 40 + 60. Və cavabımız alınan cavabın yanına bir dənə yəni faiz işarəsi qoymaq kifayətdir. 40 x 30-a vurduq 1200, 60-ı da 20-yə vururuq 1200. Toplayırıq 2400 bölünsün 100 eləyir 24%. -a. Deməli alının məhlulunun 24% spirt olar və yaxud da ki 24%li spirt məhlulu olur. 5-ci sualımız a/6 = b/2 = c/5 olarsa, a, b, c ədədlərini müqayisə edin. Verilənləri yazaq a/6 = b/2 = c/5. A-nı, B-ni, C-ni tapmaq üçün bizim ədədlərin müqayisəsində qaydamız var idi bu tipli məsələlərdə verilmiş bərabərliyi hamısının yekun bir dənə ədədə bərabər götürməklə. Məsələn, deyək ki, bu ifadələrin hər hansının yekun qiyməti 4-ə bərabərdir. Siz başqa ədəddə götürə bilərsiniz. Yəni a/6 də 4-dür, b/2 də 4-dür, c/5 də 4-dür. Onda a olacaq burdan 24-ə, b olacaq 8-ə, c olacaq 20-yə. A-nın, B-nin, C-nin qiymətlərini tapdıq. İndi bunları müqayisə eləyək. Müqayisə eləyəndə ən kiçiyi B-dir, sonra C, sonra A. B < C < A. Cavabımız müqayisə apardıq alınır B < C < A-ya. 6-cı sualımız 100-lüklərə qədər yuvarlaqlaşdırıldıqda 7500-dan ən böyük və ən kiçiy ədədlərinin cəmini tapın. Bu ədədimiz olsun x, bu x ədədini yüzlüklərə qədər yuvarlağlaşdıracaq. Alınır 7500. İndi bu x ədədinin ən böyük və ən kiçik qiymətlərini soruşur bizdən, onu tapaq. Əvvəlcə yuvarlağlaşdırılmadan alınan ədədin yüzlük mərtəbə vahidinə baxaq. Yuvarlağlaşdırılmadan alınan ədədin yüzlük mərtəbə vahidi 5-dir. Deməli, bizim yuvarlaqlaşdırılan ədədin yüzlük mərtəbəsindəki rəqəm ya 4 ola bilər, ya da 5 ola bilər. Əgər 4 olsa, yuvarlaqlaşdırmanın qaydasına görə yüzlük mərtəbə vahidindən sonra gələn rəqəm 5, 6, 7, 8, 9 rəqəmlərindən biri olmalıdır ki, həmin o mərtəbə vahidinin üzərinə 1 əlavə eləyək. Ona görə 4 olsa, yüzlük mərtəbə vahidi, ondan sonra gələn ikinci rəqəm ən azı 5 olmalıdır. İndi o ədədin ən kiçik olması üçün 5-dən sonra da ən kiçik rəqəm sıfır yazırıq. Deməli x ən kiçik olsa 7450 eləyəcək. Bəs ən böyük olsa, ən böyük olsa yuvarlaqlaşdırılan ədədin də yüzlük mərtəbə vahidindəki rəqəm yuvarlaqlaşdırılmadan alınan ədədin yüzlük mərtəbə vahidindəki rəqəmlə eyni olmalıdır. İndi 7500 alınıbsa, deməli bunun yüzlük mərtəbəsindəki rəqəm 5-dir. Yuvarlaqlaşdırılan ədədin də yüzlük mərtəbə vahidindəki rəqəm 5 olmalıdır. Amma o 5-dən sonra elə rəqəm yazmalıyıq ki, biz ilk gələn ədəd. İlk gələn rəqəm elə rəqəm olmalıdır ki, yuvarlaqlaşdıranda 5 rəqəmi özü olduğu kimi qalsın. Qaydamıza görə ədədi yuvarlaqlaşdırarkən özündən sonra gələn rəqəm 0, 1, 2, 3 və 4 rəqəmlərindən biri olarsa, həmin mərtəbə vahidindəki rəqəm olduğu kimi saxlanır. Onda 5-dən sonra biz ən böyük rəqəm nə yaza bilərik? 4 rəqəm yaza bilərik və e, təkli mərtəbə vahiddə ən böyük olması üçün bu iki rəqəmlə də dəbiz 49 ola bilər. Ən böyük 49. Deməli, bizim e, x ədədinin ən böyük qiyməti olacaq 7549. Tapdıq ki, biz bu ədədlər ən böyük olarsa 7549, ən kiçik olarsa 7450 olacaq. İndi bu ədədlərin cəmini soruşur bizdən. Bu ədədlərin cəmini neçə edir? 7549-nu -lə 7450-ni toplayırıq. İkisinin bir yerdə cəmi eləyir 14999. Cavabımız elədi 14999. 7-ci sualımız 6/5, 8/7, 3/2, 24/3, 12/5 kəsrlərinin ən böyüğünü tapın bizə müxtəlif məxrəcli kəsrlər verilib. Bu kəsrləri müqayisə etmək lazımdır və ən böyüğünü tapmaq lazımdır. İndi bunları müqayisə edib ən böyüğünü tapmaq üçün bunların əvvəlcə hər birinin ortaq məxrəcə gətirməliyik. Orta məxrəcə gətirmək üçün bu kəsrlərin məxrəclərinin ən kiçik ortaq bölənini tapmaq lazımdır. Ən kiçik ortaq böləni tapandan sonra bu kəsrlərin tamamlayıcı vuruğu tapılır və o tamamlayıcı vuruq həm məxrəci, həm də sürətə vurulur və bütün kəsrlər bir-birinə bərabər məxrəcə olacaq. Birincə baxaq, bu kəsrlərin ən kiçik ortaq bölünəni, məxrəclərin ən kiçik ortaq bölünəni nədir? 6, 8, 3, 24, 12. Bunların hər birinin ən kiçik ortaq bölünüyü ədədilə 24-dür. 24-ü 6-ya böləndə düşür 4 dəfə. Deməli 6-da 5 kəsrimizin sürət və məxrəcini 4-ə vurmalıyıq. 4 tamamlayıcı vuruqdur. 6/5 olacaq, 24/20-yə. Növbəti 8/7. 24-ü 8-ə böləndə düşür 3 dəfə. Deməli bu kəsrin surətə məxrəcinə 3-ə vurmalıyıq. 8-i 3-ə vurduq, alanda 24, 7-ni 3-ə vurduq, alanda 21. Deməli 8/7 kəsri oldu 24/21. Növbəti kəsrimiz 3/2. 3/2 kəsrinin də, -də surətə məxrəcinə 24-ü bölürük 3-ə 8. Deməli hər birini 8-ə vurmalıyıq. 3-ü 8-ə vurduqda 24, 2-ni 8-ə vurduqda elə 16. Deməli 3/2 kəsri oldu 24/16 kəsrinə bərabər. Növbəti kəsrimiz 24/3. Onsuz da elə məxrəci 24-dür. Onla işimiz yoxdur. Sonuncu kəsrimiz 12/5. 24-ü bölürük 12-yə, düşür 2 iki dəfə. 2-ni də vururuq həm 12-yə, həm 5-ə elə 24-də 10. Deməli bizim bütün kəsrlərimiz hamısı məxrəci oldu 24-lə. 6/5 oldu 24-də 20, 8/7 oldu 24-də 21, 3/2 oldu 24-də 16, sonra növbət kəsrimiz 24-də 3 və nəhayət 12/5 -də, də oldu 24-də 10. Bu kəsrlərdən ən böyüyü neçədir? 24-də 21. Yəni məxrəcləri eyni olan kəsrləri müqayisə edəndə hansı kəsrin sürəti böyükdürsə o kəsrimiz böyük olur. Bizə də ən böyük kəsrimiz 24-də 21-dir. 24-də 21-in hansı kəsri idi? 8-də 7 kəsri idi. Cavabımız deməli bu kəsrlərdən ən böyüyü neçə oldu? 8-də 7-yə. Növbəti sualımız 8-ci sual. Sinifdə olan 80 şagirdin 10-da 7 hissəsi oğlan, qalanları isə qızlardır. Qızların da 8-də 3 hissəsi əlaçıdır. Qızların neçəsi əlaçıdir? Əvvəlcə oğlanların sayına baxaq, sonra qızların sayını tapaq. 80 nəfər şagirdimiz var. Buların 0.7 səsi oğlandırsa, 80-in 0.7 səsinı tapırıq. 80 * 0.7 bu da eləyir 56. 80-i 10-a bölüb 7-yə vururuq, eləyir 56. Oğlandan say 56-dırsa, qızdan say olacaq 80 - 56 = 24 nəfər. İndi e, qızların sayından deyir 8-də 3-ü əlavəçıdır. Qızların 8-də 3-ü əlavəçısıdsa, 24 nəfərin 8-də 3 hissəsini tapmalıyıq. 24-ü vururuq 800-dür 3-ə. 24-ü 8-ə bölüb 3-ə vururuq. Eləyir 9 nəfər. Əlaçı qızlar deməli 9 nəfərdir. Bəs e, neçəsi deyir əlaçı deyil? 24 dənə qız idi. Bunun 9-u əlaçıdsa, neçəsi əlaçı deyil? 24 - 9 = 15 nəfərdir. Deməli 15 nəfər qız əlaçı deyil. Cavabımız 15. 9-cu sualımız 3 ardıcıl cüt ədədin cəmi 468-dir. Bu ədədlərdən İkisinin ikincinin rəqəmləri cəmliyini tapın. Ardıcıl cüt ədəd deyəndə birinci ədədimiz olacaq x. Cüt ədədlər 2-2 artır. Onda birinci ədəd x-dirsə, növbəti ədəd olacaq x+2. Üçüncü ədədimiz olacaq x+4. Əgər dördüncü ədəd olsaydı x+6, x+8 və sairə. Bu ardıcılıqla ardıcıl cüt ədədlər davam edir. İndi üç dənəsinin yazdığımız ədədlərimizin x, x+2 və x+4 Buların üçünün bir yerdə cəmi 468-dir. Tənliyimizi quraq. X e, birinci ədəd üstə qələ x+2, ikinci ədəd üstə qələ x+4, üçüncü ədəd. Bərabərdir 468-ə. Burdan alınır 3x+6 = 468-ə. Burdan alınacaq 3x = 462-yə. X-ı tapsaq 462-ni bölərək 3-ə, eləyər 154-dür. Bu x=154 birinci ədədimizdir. Onda ikinci ədədimiz nə qəd olacaq? 1-cidən 2 vahid çoxdur. Çünki cüt ədədlər 2-yə artır. Deməli, ikinci ədədimiz 153-ün yerli 2 eləyir 156. İndi bu ədədin rəqəmlərin cəmini soruşurdu bizdən. 156-nın rəqəmlərin cəmi 1 5 6. Toplasaq eləyir 12. Cavabımız eləyəcək 12. Növbəti 10-cu sualımıza baxaq. Həsənin 24 manat pulu var. O əvvəlcə pulunun 1/3-ünü xərclədi. Sonra isə qalan pulunun 2/1-ni xərclədi. Onun nə qədər pulu var? Qaldı daha doğrusu. Həsən deməli 24 manat pulu var. O əvvəlcə pulunun 1/3-ünü xərcləyibsə, əvvəlcə xərclədiyi pulu tapaq. 24-ün 1/3 hissəsini tapmalıyıq. Ədədin hissəsini tapmaq üçün ədədi hissə göstərən ədədə vurmaq lazımdır. Yəni 24-ü 1/3-ə vururuq. 24-ü 1-ə vurub 3-ə bölürük, eləyir 8 manat. Deməli Həsən əvvəlcə pulunun 1/3-ünü, yəni 8 manatın xərclədi. Sonra məsələnin şərtində deyir ki, qalan pulunun 1/2 hissəsini xərclədi. Qalan pulu nə qədər idi Həsənin? Əvvəlcə onu tapaq. 24 manat bunun pulu var idi, 8 manatını əvvəlcə xərcləyib. Onda bunun qalan pulu idi 24 - 8 = 16 manat eləyəcək. Deyir ki, bu qalan pulunun isə 1/2-sini xərclədi. 16 manat bunun pulu var idi, 1/2-sini xərcləyib. 16-nın 1/2 hissəsini tapırıq eləyir 8 manat. İndi bunun nə qədər yekunda pulu qalıb onu soruşur bizdən. Əvvəlcə bu Həsənin xərclədiyi pulları tapaq. Bu ilk öncə 8 manat xərcləmişdi. Sonra qalan pulunun da 1/2-ni xərclədi. Bu da 8 manat elədi. Onda bunun qalan pulu nə qədər? Olar? Ümumi puldan 2 dəfəyə xərclədiyi pulların cəmini çıxırıq. 24 manatdan çıxırıq bunun 2 dəfə xərclədiyi pulları. 8 və 8-in cəmləyirik. Deməli 24 - 8 + 8 16 manat çıxdıq 24-dən. Qaldı bunun 8 manat pulu. Bizə də soruşurlar, nə qədər pul qalar? 8 manat pulu qalar. Əziz müəllimlər, bununla da sertifikasiya imtahanında düşmüş növbəti sualların video izahını sona çatdırıram. Növbəti videolarda sertifikasiya imtahanına düşmüş digər sualların izahını verəcəm. Sağ olun, salamat qalın. Diqqətinizə görə minnətdaram.